Multikulturalizmin unikal nümunəsi Azərbaycan. Min illərdir bu torpaqlarda sülh və birlik içərisində yaşayan onlarla xalqın nümayəndəsi, vətənin şad günündə də, dar günündə də əllə verib vahid amal üçün, vətən üçün çalışıblar. İl Azərbaycanda multikulturalizmin çərçivəsində keçirilən Azərbaycan Doğma Diyar Milli Azlıqların 5-ci Respublika Festivalında iştirak edən müxtəlif xalqların nümayəndələri də Azərbaycan üçün birlik nümayiş etdiriblər. Onların hər biri üçün birlik, həmrəlik və vətənpərvərlik mənəvi borc deməkdir. Azərbaycanda çox yaxşı yaşayırıq. Bizim əcdadlarımız bu torpaqlarda doğulublar. Adət ənənələrimiz müsəlmanlarla oxşardı. Dostcasına sülh içərisində yaşayırıq və heç kəs bizi təcrid etmir. Нас не ущемляют, всё у нас очень хорошо. Исполнили песню, называется Все мы бакинцы, все мы русские. Bugünkü festivalda hamımız bakılıyıq, hamımız rusuq mahnısını ifa etdik. Mahnı doğma vətənimiz Azərbaycana həsr olunub. Bütün insanlara sülh və əmin-amanlıq içərisində yaşamağı arzu edirik. Добра и чтобы всегда мы жили все национальности. Всегда жили в мире за Festival çərçivəsində Azərbaycan etnik musiqisinə həsr olunmuş nəşrlər hazırlanıb, görkəmli alimlərin iştirakı ilə azsaylı xalqların və etnik qrupların mədəni irsinin qorunması mövzularında elmi konfranslar keçirilib, onların həyat və yaşayış tərzini əks etdirən fotosərgi təşkil olunub. Qeyd edək ki, Azərbaycanda 100-ə yaxın xalqın nümayəndəsi yaşayır. Dövlət etnolingvistik və dini dəyərlərin qorunması istiqamətində bir sıra konsepsiyalar hazırlayıb və mədəni inkişafın təmin olunması istiqamətində proqramlar qəbul edib. Ölkədə 5 xalqın nümayəndəsinin sayı 100 mindən, 10-a yaxın xalqın sayı isə 10 mindən artıqdır. Sulidin Bağırov, Leyla Qurbanova, Naib Hacıyev, CBC.